Siz bizə deyirsiniz ki, səbirli olun, dözümlü olun. Biz onsuz da səbir eləməyə, dözməyə balaca vaxtından indiyə qədər biz alışqanıq. Alışmışıq səbir eləməyə, dözməyə. Biz nə qədər səbir eləyəcəyik? Qarabağ getdi, səbir eləyin. Ac qaldın, səbir elə. Biz də indi uşaqlarımızı aşılıydıq. Bala göz, bala səbir elə. İndi nə deyəcəyik? Bala, tükan yanıb, bala, qapsız gel məktəbə. Məllimə denən paynaqın pulunu verəməyəcəm, istintaqım gedir. Elə deyək, məllim. Siz deyirsiniz ki, sizin dövlət hüququzu qoruyacaq. Hanı dövlət? Bax, dünəndən küçələr deyir, gəlsin də. Niyə başqa ölkələrdə, başqa dövlətlərdə millət vəkilləri, ondan sonra böyülür, hamısı gəlir cəmatın içinə. Deputatlar, niyə hamısı, bax, niyə bu dörd divarda biz danışmalıyıq? Niyə açıq havada danışmırıq? Bilirsiniz nətər, hökumətə bilirsiniz, dövlətə bilirsiniz, ən azından biz hər ay 100 manat hər mağaza dövlətə sosial ödəyib. Hanı o pullar, vergi hanı o pullar? Heç nə demirəm, belə qoy yenilənləsinlər, özlü istəyirəm dönə-dönə, bir dənə 25 yaşında, 24 yaşında oğlum var, qoy tutsunlar, aparsınlar. Nazirin bir dənə oturduğu villanı satsa, bəli satsa, niyə qoymursunuz danışan? Nazirin bir dənə, bir imkan verir sözümü deyim, hansı demokratik ölkədə, yaşamırıb demokratik ölkədə, qoyun imkan verir danışaq, niyə çəkmirsiniz? Çəkin bir dənə də şey silməyin, bir dənə şey montaj eləməyin. Nazir bir dənə villasını, prezidentimiz, biz heç kimə yox, şəxsən mən, heç kimə yox, bir dənə möhtərəm prezidentim arxeynəm, mən bilirəm ki, ən azından xahiş eləyirik ondan, buradakıların hamısının adından, xahiş eləyirik, bizə dərdimizə yansın. Yenə deyirik, bizim iş yerimiz yanmıyır, bizim evimiz yanır, bizim uşaqlarımızın gələcəyi yanır. Onu nə siz verə biləcəksiniz, nə istintaq verə biləcək? Hamı gedib evdə rahat başını qoyub yatır, biz dünəndən yatmamışıq, yatmayacaq da. Ta ki bizim səsimiz laf böyüyə, yuxarıya qədər, bir də mühtədən prezident, bir dəfə əlin qaldırsın, sat evi, sat nə bilim villo, xarab olsa bu cəmatı, bax, qara cəmatı, hamımız fəhliyik. Sat, hamımız fəhliyik. Biz balacalıqdan, məktəb vaxtından dözün sözünə öyrək. Xahiş edirəm, artıq bizə dözün demir. Ən nifrət elədiyim söz o. Çünki bu millətin, bu dövlətdə ən gözəl, ən çox, ən klasik sözü dözün sözüdür. Demir, bizə dözün sözü demir.